iş əksəriyyətin yaralı yeridir. Çünki işləyənlər işindən narazıdır, işləməyənlər işsizlikdən narazıdır. Ona görə də bu mövzu düşünürük ki, əksəriyyətin marağına səbəb olacaq. Son dövrlərdə iş axtaranların sayında kəskin artım var. Elə ona görə də düşündük ki, bu mövzu sizə daha da faydalı olacaq. Müsahibə işə qəbul prosesinin ən önəmli mərhələlərindən biridir. Bu mərhələdə buraxılan kiçik bir səhv iş üçün müraciətinizin uğursuz nəticələnməsinə səbəb ola bilər. Sadəcə olaraq bu mərhələdə daha diqqətli olmaq və iş yerinin səndən istəyə biləcəyi nüanslara fikir vermək önəmlidir. Müsahibə mərhələsində biz danışarkən daha çox belə deyim, misallar çəkərək, rəqəmlərdən istifadə edərək, bir məsələni qarşı tərəfə ötürəndə hekayələrdən istifadə etmək çox önəmlidir. Siz nə qədər maaş gözləntiniz var sualına, birbaşa rəqəm olaraq cavab verməsələr daha düzgün olar. Burada belə deyim, qarşı tərəfə sual bir növdə biraz sualla cavab versələr daha yaxşı olar ki, sizin bəs mənim ağlımda bir düşüncəmdə bir rəqəm var, amma sizin şirkət tələbləri, yəni sizin verdiyiniz maaş hal-hazırda ki, əmək bazarının tələblərini ödəyirmi? Müsahibə mərhələsinin sonunda sağollaşıb getmək düzgün yanaşma deyil. Əksinə, həmin vakansiyaya, həmin şirkətə nə qədər uyğun və həvəsli olduğunuzu göstərmək üçün işə götürənə bir neçə sual verməyiniz daha məqsədə uyğundur. Misal üçün, mən bu şirkətdə bu vakansiya daxil olandan sonra məni hansı inkişaf mərhələləri gözləyir və yaxud sizin şirkətdə işçilər üçün hər hansı bir inkişaf istiqamətində təlimlər keçirilirmi? Bax, bu sualları verərək vakansiya, həmin şirkətə nə qədər həvəsli olduğumuzu, biz əslində öz üzərimizdə çalışan işçi olduğumuzu birbaşa göstərə bilərik. Müsahibəyə getməzdən əvvəl müraciət etdiyiniz təşkilat haqqında öz rəsmi saytından və ya digər mənbələrdən ilkin məlumatların toplanması vacibdir. Məsələn, neçənci ildən fəaliyyət göstərir, nə işlə məşğuldur və bu kimi məlumatlar. Bundan başqa müraciət etdiyiniz vəzifəyə uyğun geyinməyə çalışın. Əgər idmanla əlaqəli hər hansı işlə bağlı müraciət etmisinizsə, idman stilində geyinin. Amma qalan hallarda klassik geyim tərzi sizin üstünlüyünüz olacaq. Əsasən qara, boz, göy və bu kimi çox da parlaq olmayan rənglərdən istifadə etməyə çalışın. Çox aksesuarla görünmək yaxşı qarşılanan hal deyil. Sahada isə hər zaman faydalı ola bilər. Bu, sizin zamana nə qədər önəm verdiyinizin göstəricisidir. Və ən əsası, müsahibədə rahat olmağa çalışın. Çünki rahatlıq özünə inam deməkdir. Nərmin Səfərli, Məhəbbət Salahov, ATV Səhər.